Ölkə rəhbərliyinin də dəfələrlə vurğuladığı kimi işğaldan azad edilmiş ərazilərin əsas inkişaf istiqamətlərindən biri məhz bölgənin turizm imkanları olacaq. Artıq bu istiqamətdə işlərə başlanılıb və həmin ərazilərin potensialı Dubayda keçirilən sərgidə nümayiş olunub. İşğaldan azad olunan ərazilərin turizm potensialı mayın 16-sında Birləşmiş Ərəb Əmirliklərinin Dubay şəhərində start götürən Ərəb Səyahət Bazarı 2021 Beynəlxalq Turizm Sərgisində tanıdılıb. Ali Başkomandanın rəhbərliyi ilə 44 günlük vətən müharibəsindəki şanlı qələbəmiz nəticəsində azad olunan torpaqlarımızın turizm imkanları böyük maraqla qarşılanıb. Mən Azərbaycana ən qısa zamanda səfər etmək istərdim. Bu ölkənin insanları və mədəniyyəti haqqında çox eşitmişəm. Yeməkləri də möhtəşəmdir. Bizə məlumat verildi ki, yaxın zamanda Qarabağ adlı yeni destinasiya olacaq. Aləmi də götürüb səyahət etmək istərdim. Eyni zamanda Şuşa haqqında, mədəniyyəti haqqında da məlumat aldıq. Mən Azərbaycanda çox olmuşam. Demək olar ki, bütün regionlarında olmuşam. Yeni istiqamət olan Qarabağ və Şuşa haqqında öyrəndim. Tezliklə getmək istərdim. Şəkillərinə baxdım, çox gözəldir. İstirahət üçün gözəl yerdir və böyük məmnuniyyətlə yenidən Azərbaycanda olmaq istərdim. Turizm destinasiyası kimi Qarabağın diqqət cəlb etdiyini bildirən iştirakçılar sərhədlər açıldıqdan sonra Azərbaycana, xüsusilə Qarabağ bölgəsinə səfər etməyi planlaşdırdıqlarını bildiriblər. İşğaldan azad edilmiş torpaqlarımızın turizm potensialı həm daxili, həm də beynəlxalq turizm inkişafı baxımından yüksək qiymətləndirilir. Əlbəttə, Qarabağın yeni turizm destinasiyası kimi dünyaya tanıdılması xüsusi önəm kəsb edir.